Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Təhsil müəssisəsində baş verən qanunsuzluqlarla bağlı cinayət işi başlanıb. Cəlilabad rayon prokurorluğundan Baku Postaz, A verilən xəbərə görə Cəlilabad rayon Soyubulaq kənd tam orta məktəbində yol verilən qanunsuzluqlar barədə daxil olmuş vətəndaş müraciəti əsasında rayon prokurorluğunda araşdırma aparılıb. Araşdırma zamanı həmin məktəbdə 08.10.2018-ci ildən 10.03.2023-cü ilədək olan dövr ərzində külli miqdarda dövlət əmlakının qanunsuz olaraq ələ keçirilməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Cəlilabad rayon prokurorluğunda Cinayət Məcəlləsinin 179.3.2-ci külli miqdarda mənimsəmə və israf etmə maddəsilə cinayət işi başlanıb. Hazırda iş üzrə ibtidai istintaq davam edir.